Kəndlilər məhsulu öz həyətlərində müştərilərə sərfəli qiymətə təklif edirlər. Hazırda rayonda 2150 hektar sahədə xurma bağı var. Yığılan məhsulun böyük hissəsi Rusiya və Ukrayna bazarlarına, az bir qismi isə digər ölkələrə göndərilir. Hazırda rayonda xurmanın şüşburun sortu yığılır. Bu məhsul əsasən Rusiya bazarlarına aparılır. Fermerlərin sözlərinə görə, artıq sentyabrın axırlarından məhsulun yığımına başlanılır, noyabr ayının ortalarına qədər yekunlaşır. Oktyabr ayının 25-dən noyabr ayının 10-una qədər, 15-inə qədər bu meyvənin kütləvi dərimi başlayır. 15-i, noyabrın 15-i bucu tamamilə biz bu meyvəni dərib qutarırıq. Qiymətlər 50-60 qəpik arasında, elə olur 70 qəpik arasında belə dəyişir. Kütləvi qırma yığına 1-2 gündə başlamışıq. Hal-hazırda xarici bazarlara satırıq, hazır Rusiya-Ukrayna bazarlarına. Keçən sezona nisbətən bu il qiymətlər ürək açandı. Keçən kiloqramı 40-50 qəpik olan xurmalar indi hal-hazırda 70-60 qəpik arası dəyişir. Məhsul burada elə bir qiymət alınmalıdır ki, satanda da ziyan olmasın. Artıq bir neçə gündür ki, məhsul Rusiya bazarlarına göndərilir. Davamlı olaraq sonradan yığılan malın bir hissəsi soyuducu anbarlara yüklənir. Qiymətlər bazara görə hesablanır. Burada işçi qüvvəsi, texnika xərcləri və qablaşmaya çəkilən xərc ödənilməlidir. Təbii ki, bu məqamda məhsulun satış qiymətindəki süni oynamalar və valyutanın kursu da mühüm rol oynayır. Qeyd edək ki, 2022-ci ildə Göyçay üzrə ümumən 2100 hektar xurma sahəsi qeydə alınıb ki, onun 1950 hektarı bar verəndir. Həmin il üzrə ümumi məhsul yığımı 33.290 ton olub. Bu ilin göstəriciləri isə hazırki dövrə qədər 29.744 tondur və bəzi sahələrdə məhsul yığımı hələ də davam etdirilir. Elvin Qudrətov, Aqil Əsədov, Xəyyam Şükürov, Bugün İnformasiya proqramı üçün.